Selam izleyiciler. Bugün Newton'un kanunlarına ayrılan testleri izah edeceğim. İlk olarak birinci başlık, yani Newton'un birinci kanunu, inersiyel hesaplama sistemleri, kütle sıklık, küvveler ve əvəzləyici küvvelerin karına toplarca proyeksiyası başlığına ait testlerin izahına başlayacağım. Birinci sualda cisme əks istiqamətlərdə yönelmiş 34 ve 22 Newton kuvvet tətbiq edilmiştir. Bu kuvvetlerin əvəzləyici modulunu hesablayır. Kuvvetler əks istiqamətli olanda modulda çıxırıq. Yəni F1 çıxır, F2'dir və ya böyükdən kiçiyini çıxırıq. 34'ten 22'sini çıxanda qalır 12 Newton yebəndidir. İkinci sualda cismə eyni istiqamətdə yönəlmiş. Artıq burada kuvvetler eyni istiqamətdə yönəldiyinə görə əvəzləyicini tapanda onları toplayacağım. Yəni F əvəzləyici bərabərdir. F1 üstəgəl F2. 25'in üstə 17 gəlirik. Bu da verir 42 Newton. Sonra üçüncü sual. 3 litr kerosinin kütləsini hesablayın. Öncə litri çeviririk kubmetre. V bərabərdir 3 litr. Bu da bərabərdir 1000'də 3 kubmetre. Çünki 1 litr 1000'də 1 kubmetredir. M bərabərdir Rho V düsturuna görə 800 vurulsun 1000'də 3. Bu da verir 2,4. Əgər hesablamada litrlə veribsə, mütləq kubmetrə çevirirsiniz. Sonra düsturda yerinə yazıb hesablayırsınız. Məsələn, 4-cü sualda 5 litr. Bu 1000'də 5 kubmetr deməkdir. M bərabərdir Rho V düsturundan 1000'də 5 vurulsun 800. Bu da verir 4. A bəndi. Sonra 5-ci sualda hansı halda liftlə bağlı hesab hesab etmək olar? Lift yavaşdan hərəkət edir olmaz. Çünki inersial olması üçün mütləq təcilsiz hərəkət etməlidir. Yeyinləşən hərəkət olmaz, sərbəst düşür, yen olmaz, təcili hərəkətdir. Yeyinləşən hərəkət olmaz, bərabər sürətlə aşağı düşür, Y variantı. 6-cı halda aşağıdakı eyni bir maddi nöqtənin müxtəlif hərəkət tənlikləri verilmişdir. Hansı halda maddi nöqtəyə ən kiçik əvəzləyici qüvvə təsir edir? Əvəzləyici qüvvənin düsturunu yazsaq, MA-dır. Yəni təcili kiçik olanın əvəzləyici qüvvəsi də ən kiçik olacaq. Burada müqayisə eləsək, təcili ən kiçik olan A variantıdır. Çünki A-da təcil 2-dir məsələn. B-də təcil 6-dır. C-də 10-dur. Yəni 5-i 2-yə vururuq. Y-də 4-dür. D-də də 12-dir. 7-ci sual. K inersial hesablama sistemində cisim müəyyən H hündürlükdən 3 saniyə müddətində düşür. Bu cisim karşıtırıq sistemində eyni hündürlükdən hansı müddətdə düşər? Karşıtırıq K sisteminə nəzərən 10 metr bölə saniyə sürətlə düz xəttli bərabər sürətlə hərəkət edir. Burada önemli olan nədir? Odur ki, bir hesablama sisteminden digərinə keçəndə zaman, kütlə ve təcil değişmir. Ona göre K sisteminde 3 saniye düşürse, demeli karşıtırıq sisteminde de 3 saniye düşecek. Çünkü eğer K sistemi inersiya aldısa, ona nəzərən düz xətli bərabər sürətlə hərəkət edən karşıtırıq sistemi de inersiyal hesablama sistemi olur. 8-ci sual. Yenə eyni sualdır. Əgər K sistemində 4 saniyədirsə, karşıtırıq sistemində də 4 saniyə müddətinə düşəcək. Yenə qeyd edirəm, əgər K sistemi inersiyalıdırsa, K-ya nəzərən düz xətli bərabər sürətlər hərəkət edən və yaxud sükunətdə olan karşıtırıq sistemi de inersiyal hesab edilir. 9-da hansı halda avtomobillə bağlı hesablama sistemi inersiyal hesablama sistemi hesab etmək olar? Düz bucaq altında yerləşən küçədə bərabər sürətlə dönür. Burada üfüqi şosedə düz xətli bərabər sürətlər hərəkət edir. D bəndi. Bu dönür olan hissəni ona görə götürmürük ki, çevrə üzrə hərəkət. Yəni əyri xətlər hərəkət, təcillər hərəkət. Orada bir təcil yaranır. Sonra üfüqi şosedə yeyinləşən təcillidir, yavaşlayan təcillidir. Yeyinləşən hərəkət yenə təcillidir. Yenə qeyd edirəm, bir sistemin inersiyal hesablama sistemi olması üçün sistem ya sükunətdə olmalıdır, ya da düz xətli bərabər sürətli hərəkət etməlidir. 10-cu sual. Qüvvələrin əvəzləyicisi 15 Newton'dur. F2 qüvvəsinin modulunu hesablayın. Buradan perpendikülər olanda F əvəzləyici bərabərdir. Kök altda
F1'in kvadratı üstelik F2'nin kvadratıdır. Yani əvəzləyicinin kvadratı 15'in kvadratı bərabərdir. F1 9'dur. 9'un kvadratı üstelik F2'nin kvadratı. Burada F2'nin kvadratını tapsaq, 15'in kvadratı 225, çıxılsın 9'un kvadratı 81. Bu verir 144. F1 de bərabərdir 12 Newton. 11'de ise qüvvələr verilib ve əvəzləyicisini istəyir. Yenə qeyd edirəm. Qüvvələr perpendikular olanda F əvəzləyicinin modulunu tapmaq için kök altı F1'in kvadratı üstəgəl F2'nin kvadratı. 9 üstəgəl 16, 25 verir. Bu da bərabərdir 5. Ve əvəzləyici qüvvənin istiqamətini istəsə, tənbölən istiqamətində görəcək. 12-ci sual. Sıxlığı R olan bir cisim metal kürənin radiusu R'dir. Kürənin kütləsi hansı fərqlə təyin edilir? Kürənin həcm düsturunu yazsaq 3'də 4 pi R kubudur. M bərabərdir Rv düsturundan. Bu düsturu, yəni V'ni sadəcə R'ya vurursunuz. Olur 3'də 4 pi R kubu R. R'in böyük və ya kiçik ilə yazılmanın heç bir fərqi yoxdur. Yəni A variantıdır. 13'də bir cins kürənin radiusu R, kütləsi M'dir. Kürə maddəsinin sıxlığı hansı fərqi tapılır? M'in düsturunu yuxarıda yazmışam. 3'də 4 pi R kubu R. Bu düsturdan R'nu tapanda R bərabərdir 3 M bölünsün 4 pi R kubuna. 3 M bölək 4 pi R kubu. B variantı. 14'də kürənin radiusu hansı fərqi təyin edilir? Yenə M'i yazırıq. M bərabərdir 3'də 4 pi R kubu R. Buradan R kubunu tapsaq, R kubu bərabərdir 3M bölünsün 4 pi R'ya. Ardınca R'i tapanda kök altda 3-cü dərəcədən kök altda salırıq. R bərabərdir 3-cü dərəcədən 3M bölək 4 pi R. D variantıdır. Sonra 15-ci suala baxırıq. Burada da kök altda 3M bölünsün 4 pi r ifadəsi hansı fizik cəmiyyətdir? 14-dən gördüyünüz kimi bu radiusun ifadəsidir. Sonra 16. Cismin həcmi hansı ifadə ilə təyin edilir? R bərabərdir M bölü V-dən V-ni tapsaq bu M bölünsün R-dır. D bəndidir. Rv ifadəsi bizə kütləni verir. Yəni sıxlıq vurulsun həcm. Sıxlıq hansı fərqlə tapılır? M bölünsün. Deməli, V ifadəsi ilə təyin edilir. C bəndidir. Yenə sıxlığın ifadəsi M bölək V-dir. Bir cins cismin həcmi hansı fərqlə təyin edilir? Həcmi tapanda V bərabərdir. M bölünsün. R-dur. Kütlə bölünsün. Sıxlıq. BC-də qüvvənin ölçü vahidi hansıdır? Qüvvənin vahidi Newton-dur. Newton hansı fizik cəmiyyətin vahididir? Qüvvənin. Sıxlığın vahidi kilogram bölü kub metrdir. Çünki ρ bərabərdir m bölü v-dən kütlənin əvəzinə kilogram, həcmin əvəzinə kub metr yazırıq. 24-də kilogram bölü kub metr sıxlığın ifadəsidir. 25. 5 cismin sıxlığını təyin etmək üçün hansı cihazlardan istifadə etmək olar? Düsturu yazsaq ρ bərabərdir m bölü v-dir. Kütlə tərəzi ilə həcm mənzur qayın ölçülür. Ona görə tərəzi və menzurkadan istifadə etmək lazımdır. Menzurka və tərəzi. 2-dir. 1 və 6. Bir cismin digərinin təsirini xarakter edən fiziki cəmiyyət qüvvədir. Mən bunları dərs izahında ətraflı qeyd eləmişim. Yəni, dərs izahını yuxarıda yerləşdirəcəm. Oradan dərsə baxıb sonra testlərə baxsanız daha yaxşı olar. 27. Cisim qarşılıq təsir perpendikular istiqamətdə yönəlmiş iki qüvvə təsir edir. Qüvvələrin modulları eynidir. Cismin təcili hansı istiqamətdə yönəlir? Bu iki qüvvənin əvəzləyicisini tapanda bu tənbələr istiqamətdə yönəlir. F əvəzləyici və A da həmişə əvəzləyici qüvvə istiqamətində olur. Cavab D variantıdır. Məsələn, 27-də də əvəzləyici qüvvə bunların tənbələrin istiqamətindədir. F əvəzləyici yönəlir tənbələn və təcil də əvəzləyici qüvvə istiqamətində olur. Bu da A variantıdır. Sonra 29-cu suala baxsaq, cismə əks istiqamətdə yönəlmiş 44 və 20 Newton qüvvələr tətbiq etmişdir. Bu qüvvələrin əvəzləyicilərin modulunu hesablayın. Bilirik ki, qüvvələr əks istiqamətdə olanda çıxılır.
Yəni böyükdən kiçiyi çıxacağın, işte, sualın şərtində verib ki, əks istiqamətdədir. Və 44-dən çıxırığı 20-sin, bu da verib 24 Newton. Y variantı. 30-da cismə eyni istiqamətdə yönəlmiş 45 və 20 Newton qüvvə tətbiq edilmişdir. Bu qüvvələrin əvəzləyə etsin. Qüvvələr eyni istiqamətdə toplanır. 45-in üstə 20 gəlirik, bərabərdir 65. 31. Həcmi 4 litr olan mayenin kütləsi 2 kiloqramdır. Mayenin sıxlığını hesablayın. Və bərabərdir 4 litr. Bu da bərabərdir 4 vurab 10 üstü mənfi 3 kub metr. Yəni 1004 deməkdir. Burada rho bərabərdir m bölü v. 2 bölünsün 4 vurab 10 üstü mənfi 3. Bu da verir 2000 bölü 4. Cavab 500. A variantı. 31-də kütləsi 3 kiloqram olan mayenin həcmini hesablayır. 32-də daha doğrusu mayenin həcmini hesablayır. Həcmin düsturun yazırıq. Və bərabərdir. M bölünsün rho-dur. Kütlənin əvəzinə 3 kiloqram, rho-nun əvəzinə 500 yazırıq. 3 bölünsün 500, bu verir 0,006 kub metr və yaxud 6 litr. Yenə qeyd edirəm, 1 kub metr 1,001 litrdir. Daha doğrusu 1 kub metr 1000 litrdir. 1 litr 1,001 kub metrdir. 33-də F2 qüvvəsi hansı istiqamətdə cisim bərabər sürətlə hərəkət edir? Hansı qiymətində cisim bərabər sürətlə hərəkət edir? Cismin bərabər sürətlə hərəkət etmək üçün F əvəzləyici bərabərdir 0 olmalıdır. Buradan da baxırıq sol tərəfə F3 seçir. Yəni 40 bərabər olmalıdır 10 üstə gəl F2-yə. Buradan F2-ni tapanda bu bərabərdir 30 Newton. 30 olsa 40 Newton sola, 40 Newton sağa çəkdiyinə görə əvəzləyici qüvvə 0 olur. 43. F3 qüvvəsinin hansı qiymətdə cisim bərabər sürətlə hərəkət edər? Yenə əvəzləyicini 0-a bərabər etməliyik. Yəni F3 modulca bərabər olmalıdır F1 ilə F2-nin cəminə. Bunlar da toplayanda 10-un üstə 20 gəlirik. Bu da bərabərdir 30. Fikir verirsə, mən vektor kimi götürmürəm, yəni modul kimi. Üzərində xətt götürmürəm burada. Xətt olsa istiqaməti də elə olmalıdır. Modulu 30 Newton olmalıdır ki, əvəzləyici qüvvə 0 olsun və cisim düz xətli bərabər sürətlər hərəkət etsin. 35. Cismə təsir edən əvəzləyici qüvvə 0-a bərabər olduqda, yəni F əvəzləyici bərabərdir 0 olduqda, cisim düz xətli bərabər sürətlər hərəkət edər. Cavab bu variantdır. Cismə biri digəri ilə 60 dərəcəli bucaq əmələ gətirən istiqamətdə 3 və 4 Newton qüvvələr tətbiq edilmişdir. Bu qüvvələrin əvəzləyici modulunu hesablayın. Qüvvələr bucaq axtarılanda əvəzləyicini tapmaq üçün kosinuslar teoremini istifadə edirik. Yuxarıda hesablamasını yazıram. F əvəzləyici bərabər kök altında F1-in kvadratı üstə gəl F2-nin kvadratı üstə gəl 2 F1 F2 kosinus alfa. 60 dərəcə, yəni 90-a qədər kosinus müsbət olduğuna görə üstə gəl olur. Kök altında 3-ün kvadratı verir 9, üstə gəl 4-ün kvadratı 16, üstə gəl 2 vura, 3 vura, 4 vura, kosinus 60-da 2 verir. Burada bu ifadədə 2-də 1 ilə 2 ilə aparanda kök altında 25, üstə gəl 12, bu da bərabər kök altında 37. Y variantıdır. Yenə qeyd edirəm. Əgər qüvvələr arasında müəyyən bucaq verilərsə, kosinuslar teoreminə görə tapılır. 37-də əvəzləyici qüvvəni hesablayın. Bu tip suallarda öncə əks olanları bir-birindən çıxırıq. 8-dən 5-in çıxanda qalır 3 Newton və böyük qüvvə tərəfə. Sonra 3 ilə 4 bir-birinə perpendikulyardır. Əvəzləyici kök altında 3-ün kvadratı, üstə gəl 4-ün kvadratı verir 25. Bu da bərabərdir 5 Newton-a. A variantı. Sonra 38. Cismin biri digəri 60 dərəcə bucağını gətirən yenə bucaq altında yönəlibsə kosinuslar teoremindən həll edəcəyik. Burada yazsaq F bərabərdir. Kök altında F1-in kvadratı, yəni 2-nin kvadratı 4, üstə gəl F2-nin kvadratı 9, üstə gəl 2 vuraq F1, F2, yəni 2 vuraq 3, kosinus 60-da da 2-də 1. 2 ilə 2-ni ixtisar apardıq. Bu verir kök altında 4 ilə 9-u toplayanda 13, üstə 6 gələndə kök altında 19 Newton. B
B variantı. Sonra 39-cu suala baxırıq. Bu da proyeksiya məsələsidir. F qüvvəsinin vektorunun x və y oxları üzrə proyeksiyasını hesablayın. Birincisi fikir verir ki, F qüvvəsi y-ə perpendikulyardır. Ona görə f(y) bərabərdir 0-dır. Çünki vektor hansı oxa perpendikulyardırsa, həmin ox üzrə proyeksiyası 0-a bərabərdir. Fx isə 0 çıxılsın 8, bu da mənfi 8-dir. Deməli, f(y) 0-dır, fx mənfi 8 D variantıdır. Qırxıncı sualda burada da fikir verirsə yenə f(y) bərabərdir 0-a. Fx-i tapanda artıq fx müsbət 6-dır. C variantıdır. 41-də x və y-in yerləri dəyişib verilib. Proyeksiyasını tapsa, məsələn, f1-in x oxu üzrə proyeksiyası 8 çıxaq 4 bərabərdir 4-dür. F1-in y oxu üzrə proyeksiyası 0-dır. Çünki 1 perpendikulyardır. F2-ni tapsaq, F2-nin x oxu üzrə proyeksiyası. Üzr istəyirəm. F1 x ilə y-in yeri dəyişik olduğuna görə mən burada diqqət etmədim ona. F1-in x oxu üzrə proyeksiyası 0-dır. Bunu başdan yazıram. Çünki x ilə y-in yeri dəyişik verilib. F1-in x oxu üzrə proyeksiyasını tapsaq, F1 x bərabərdir 0. Çünki x-ə perpendikulyardır birinci. F1-in y oxu üzrə proyeksiyası 8 çıxaq 4, o da 4. Eyni qayda ilə F2 x bərabərdir 0, çünki x-ə perpendikulyardır. Artıq ikinci dəfədir ki, vektorlara fikir vermirəm. F1 x oxu üzrə proyeksiyası başlanırsa düzəltdim. 8-dən 4 çıxanda 4-dür. Çünki x oxu üzrə proyeksiyası bu qədərdir. X ilə y-in yeri sadəcə dəyişik verir. F1 y bərabərdir 0-dır. Eyni qaydada F2 x bərabərdir 0, çünki ikinci x-ə perpendikulyardır. F2 y isə 8 çıxılsın 2 bərabərdir 6-dır. Deməli, F əvəzləyici x oldu. F1 x ilə F2 x-in cəmi. 4-ün üstə 2 gəlirik, 4. F əvəzləyici y oldu, 6. X 4, y 6. Bu sualın cavabında səhvliyi var. Oxların yerində dəyişiklik verib, cavabda da dəyişiklik var. Yəni, siz yadınızda saxlayın ki, sadəcə əvəzləyici qüvvənin proyeksiyasını tapmaq üçün toplanan qüvvələrin oxlar üzrə proyeksiyasını tapırıq. Sonda da onları uyğunlaşdırırıq. Hər birinin ayrılıqda. Məsələn, F əvəzləyici x-i tapanda F1 x-dən F2 x-i topladıq. 4-ün üstə 0 gəldik, 4. X 4-dür, y isə 6-dır. Burada isə oxların yeri dəyişik olduğuna görə yerlərini dəyişik götürür. X-i 6, y-i 4 götürür. Sonra 42-yə baxırıq. 42-də də eyni qayda ilə tapsaq, F1-in y oxu üzrə proyeksiyası 0-dır. Çünki y-ə perpendikulyardır. F1 x bərabərdir. 4 çıxaq 10, bu da mənfi 6. Eyni qaydadan F2-nin x oxu üzrə proyeksiyası 0-dır. F2 y-i tapanda artıq 6 çıxaq 2, daha doğrusu 2 çıxaq 6, bu da mənfi 4. Deməli, Fx oldu mənfi 6, Fy oldu mənfi 4. Yenə yerləri dəyişik verilib. Burada da yəqin ki, A variantı götürəcək. Burada problem odur ki, x ilə y-in yerini dəyişik verir. Yəni, əgər burada y, burada x oxu götürüb proyeksiyanı tapsaq, cavab doğru olacaq. Çünki bu zaman y oxu üzrə proyeksiya olacaq mənfi 6, x oxu üzrə proyeksiya olacaq mənfi 4. 43. Düz xətlər ikilən cismin yer dəyişməsi modulunun zamana asılı qrafiki verilmişdir. Parabola, burada paraboladır. Hansı ifadə doğrudur? Fikir verirsə, bu x oxu istiqamətində yavaşlayan hərəkətdir. Yəni, bərabər yavaşlayan. Bərabər yavaşlayan hərəkətdə F bərabərdir, konusdur, yəni qüvvə sabitdir. Sürət sabitdir, yanlışdır. Təzyiq sabitdir və sıfırdan fərqlidir, doğrudur.
Güvenle vəziyyət sıfırdan farklıdır ve sabittir. Bu da doğrudur. Doğru cevap 2 ve 3'dür. 44. Maddi nöqtəyə tətbiq olmuş 7 ve 13 Nm güvənilə vəziyyətçi hansı qiymət ala bilməz? 2 güvənilə vəziyyətçi cəmindən böyük, yəni F1 üstüne gəldi, F2'dən böyük ve fərqindən kiçik ola bilməz. 7'dən 12'dən 7 çıxanda bu bizə verir 5. 5 kiçik bərabərdir F'e vəziyyətçi. O da kiçik bərabərdir 12 ile 7'nin toplamında 19. Yəni 19'dan böyük 5'ten de kiçik ola bilməz. Onsuz da 19'dan böyük cevap yoxdur. 5'ten kiçik olan cevapsa 4'tür. Yəni Y variantı qiymətini ala bilməz. Elə bilin ki, əvəzləyicinin burada olduğu oblast 5 və 19'dur. Bu oblastda qiymətlər ala bilər. Eyni qayda ilə 45'e baxsaq, 45'i deyək ki, hansı qiyməti ala bilər? 11'dən 3'ün çıxırıq. Bu verir bizə 8. 11'in üstüne 3 gəlirik, bu da verir 14. Deməli, 8 ilə 14 arasında qiymətlər ala bilər. Burada uyğun olan cavab 9'dur. Məsələn, 1 ala bilməz, kiçikdir, 15 ola bilməz, böyükdür. 7 və 20 də ola bilməz. 46. Qüvvələrin əvəzləyici modulunu hesablayın. Fikir verirsiniz, qüvvələr bir-birinə perpendikulyardır. Əvəzləyici modulunu tapanda kök altında F1-in kvadratı üstə gəl F2-nin kvadratıdır. Yəni 16-nın kvadratı üstə gəl 12-nin kvadratıdır. 16-nın kvadratı verəcək, deməli 256. Üstəgəl 12'nin kvadratı 144. Bunları da toplayanda bu verir. Kök altında 400. Bu da bərabərdir 20 Newton. Qüvvə. Eyni qaydada 47'ye baxsaq. 47'de de əvəzləyici qüvvə kök altında 9'un kvadratı. Üstəgəl 12'nin kvadratıdır. Yəni 81 üstəgəl 144 verir kök altında 225. Bu da 15'in kvadratını verir. Yine qeyd edirəm, qüvvələr perpendikulyar olduqca kök altında kvadratları cəmindən tapırıq. 48. Yerlə bağlı hesablama sistemi inersial hesab olunur. Hansı halda təyyarə ilə bağlı sistemi inersial hesab etmək olar? Yeni qeyd edirəm. Burada təyyarəyə sükunətli olmalıdır ya da düz xətli bərabər sürətli hərəkət etməlidir. Təyyarə düz xətli bərabər sürətli hərəkət edərək yerdən uzaqlaşır. Burada düz xətli bərabər sürətli hərəkət etdiyinə görə 1 uyğundur. Təyyarə füqi istiqaməti sabit təcili hərəkət edir. Yanlışdır. Təyyarə bərabər sürətli hərəkət edərək istiqamətini dəyişir. Yenə yanlışdır. Çünki istiqamət dəyişəndə təcil yaranır. Təyyarə uçuş meydanından ayrılarkən bu da təcilli hərəkətdir, çünki ona ağırlıq qüvvəsi təsir edir. Cavab yalnız 1'dir. 49 bölmənin maraqlı suallarından biridir. Şəkildə verilən qüvvələrin F1, F2 və F4 paraleldir. Bu 5 qüvvənin əvəzləyicisi modulunu hesablayır. Burada 3 bucaq qaydası ilə baxsaq, F1 və F4-ün əvəzləyicisi F5-i verir. Vektorların toplanma qaydasına görə bu F1-in sonuna gətirmişik F4-ü. Birincinin başlanıcı ilə sonuncunun sonu bizə verir F5-i. Yəni vektor olaraq F1 üstə gəl F4 bu bərabərdir F5 vektor. Modulu da 25-dir. Eyni qaydada aşağıdan F3 ilə F2-yə də baxsaq. F3, çünki F3-ün sonuna F2-nin başlanıcını gətirmişik. Üstə gəl F2, bu da verəcək F5. 25. 1.25 özü var. İkinci 25 bu yuxarıdakılara görə gəldi. Yəni F1 ilə F4-ə görə. Üçüncü 25 isə F3 və F2-yə görə gəldi. F əvəzləyici olur. 3 bırağı 25. Bu da 75 Newton. İlkin riyazi biliklərdə də izah eləmişdim. Bu, 3 bucaq qaydasına görə alınır. Yəni vektorların toplanma qaydalarından biri 3 bucaq qaydasıdır. Birinci vektorun sonuna ikincinin başlanacını gətiririk. Birincinin başlanıcı ilə sonuncunun, yəni ikincinin sonun birləşdirən vektor bu vektorların cəmini verir. Ona görə 1 ilə 4-ün əvəzinə F5-i yazdıq. Eyni ilə 3 ilə 2-nin əvəzinə də F5-i yazdıq.
Və ortadakı F5-in özü də nəzərə alınmalıdır. 50-də. Şəkildəki qüvvələrin əvəzləri üçün modulunu hesablayın. Yenə qeyd etdim ki, bu tip suallarda əks olanları çıxırıb. 4-dən 1-i, yəni F4-dən F1-i çıxırıb, 8-dən 5-ini çıxırıb, 3 newton. Sonra 11-dən 7-sini çıxırıb, bu da bizə verir 4 newton. 3-dən 4 perpendikulyardır, kök altında 3-ün kvadratı, üstəgəl 4-ün kvadratı verir 5. C variantı. 51 proyeksiyanın tapılmağına əsasən həll olunacaq. Hər bir qüvvənin x və y üzrə proyeksiyaları tapaq. Hər bölgünü də 1 götürək. Məsələn, mən bu bölgülərə görə yazıram. Bura 1 yazıram, bura 1 yazıram, bura 2, burada mənfi 1, bu da mənfi 1. Bu baxımdan baxsaq, f1 x yox üzrə. F1-in x yox üzrə proyeksiyası 1 damadır, yazırıq 1. F1-in y yox üzrə proyeksiyası 2 damadır. F2-yə baxırıq. F2-nin x yox üzrə proyeksiyası mənfi 1. F2 y 0-a bərabərdir. Çünki y-ə perpendikulyardır. F3-ün x yox üzrə proyeksiyası müsbət 1. F3-y bərabərdir. Mənfi 1. Çünki aşağıya düşüb. Burada cismin bizə deyir ki, sükunətdə qalması. Cismin sükunətdə qalması üçün əvəzləyici qüvvə 0 olmalıdır. Əvəzləyici qüvvə 0 olması üçün, yəni F əvəzləyici bərabərdir 0-dırsa, deməli, Fx bərabərdir 0 olmalıdır və Fy bərabərdir 0. X-ləri öz arasında topluyuruq və F4-ü də bilmirik. Yəni, yazırıq ki, F1x üstə gəl, F2x üstə gəl, F3x üstə gəl, F4x bərabərdir 0-a. F1x-in yerinə 1 yazırıq, üstə gəl, F2x mənfi 1, üstə gəl, F3x 1, üstə gəl, F4x bərabərdir 0. 1 ilə mənfi 1 aparsaq, buradan alırıq F4x bərabərdir mənfi 1. Bu yadda qalsın. Eyni qayda ilə F-y-ləri öz arasında toplasaq, yəni F1y üstə gəl, F2y üstə gəl, F3y üstə gəl, F4y bərabərdir 0. Y-ləri yerinə yazırıq. 1y 2-dir üstə gəl, 2y 0-dır üstə gəl, F3y mənfi 1-dir. Üstə gəl, F4y bərabərdir 0. 2-nin üzərinə mənfi 1 gəlində 1 eləyir. Buradan alırıq 1 üstə gəl, F4y bərabərdir 0-a. Yəni, F4y bərabərdir mənfi 1. Fikir verdiksə, biz həm x mənfi 1 oldu, həm y mənfi 1 oldu. Yəni, x və y oxucura proyeksiyaları hər ikisi mənfi 1-dir. Mənfi 1, mənfi 1 nöqtəsini burada dursa, düşəcək. X-i mənfi 1, y-i mənfi 1. Ona görə 4-cü qüvvə yönəlməlidir Y bəndi istiqamətində. Yenə qeyd edirəm ki, əvəzləyici qüvvənin 0 olması üçün həmin qüvvənin oxlar üzrə proyeksiyaları cəmi 0 olmalıdır. 52-ci suala xüsusi diqqət edin. Fikir verirsə, vektor olaraq 4 ilə 3-ün cəmi F2-ni verirsə, deyir, bərabər sürətlər gedir 4 qüvvənin tərsində, düz xətli bərabər sürətli. Deməli, F əvəzləyici bərabərdir 0 olmalıdır. Burada, əgər vektor olaraq F4 və F3-ün cəmi F2-ni verirsə, deməli, F4 və F3-ün istiqaməti də F2 ilə eyni olmalıdır. Məsələn, burada şəkil olaraq təsəvvür edəsək, bu F2-dir. Bu ikisi isə F4 və F3-dür. Biz bunların cəminin əvəzinə də F2-ni götürə bilərik. Ona görə əvəzləyici qüvvənin 0 olması üçün biz yazırıq ki, F4 üstə gəl, F3 üstə gəl, F2 bərabərdir F1 olmalıdır modulca və istiqamətcə əks. Buradan F4 ilə F3-ün əvəzinə F2 yazsaq, alırıq F1 bərabərdir 2 F2-yə. C bəndi. Yenə qeyd edirəm. Əgər üzərində vektoruna belə bir ifadə veribsə, deməli, F4 ilə F3-ün həm skalyar cəmi, yəni modulları, həm də istiqaməti bir yerdə F2-yə bərabərdir. F2 ilə eyni istiqamətdədir. Eyni qayda ilə 53-ə baxsa, yenə F1 üstə gəl, F4 üstə gəl,
F3 beraberdi. F2 verim. Buradan da F1 ile F4'ün evazına F3 yazsak alırım. F2 beraberdi. 2F2. 2F3. Cevap. 54. sualda. Sual işarətində deyir ki, hansı ardıcıllıqla açar sözlərdən istifadə etməklə deməli mətni tamamlamaq olar? Açar sözlərin bəzilərini şəkilçə əlavə etməklə bir neçə dəfə işlətmək olar. Bu 54. sualda baxıq ki, Newton qanunları ödənilən hesablama sistemi inersial hesablama sistemi, yəni 3, ödənmədiyi hesablama sistemi isə qeyri-inersial hesablama sistemi 4 adlanırlar. Əgər təcrübədən hər hansı bir sistemin inersial hesablama sistemi olduğu məlumdursa, onda bu sistemə nisbətən deməli, sükunətli olan və ya düz xəttli bərabər sürətli hərəkət edən sistemləri inersial hesablama sistemi təcili təcillə hərəkət edən, daha doğrusu iki təcillə hərəkət edən hesablama sistemlərini isə qeyri-inersial hesablama sistemidir. Yəni, bu cümlə nəyi deyir? Əgər sistem inersial hesablama sistemidirsə, bu sistemə görə başqa bir sistem ya sükunətdir, ya da bərabər sürətlə hərəkət edirsə, biz az əvvəl K və K' sistemlərinə baxdıq. Həmin sistemdə inersialdır. Yox, o biri sistem təcillidirsə, onu inersial hesablama sistemi hesab etmək olmaz. İnersial olmaq üçün ya sükunətdə olmalıdır, ya da düz xətli bərabər sürətli hərəkət etməlidir. Cisimlərin deməli, sürətləri müxtəlif inersial hesablama sistemlərində müxtəlif ola bilər. Lakin eyni cismin təcili bütün inersial hesablama sistemlərində eynidir. Ardıcıllıq oldu 3, 4, 1, 2, 6, 5. Yenə burada da cümlədən göründüyü kimi təcil əlavə olaraq kütlə və zaman bütün inersial hesablama sistemlərində eynidir. Yəni birindən digərinə keçəndə dəyişmir. Sonra 55-ci suala baxırıq. Qüvvələrin əvəzləyicisi modulunu hesablayın. Yenə bunu proyeksiya ilə yazacağıq. F1-in x-ox üzrə proyeksiyasını tapsaq. F1-in x-ox üzrə proyeksiyası. Burada qırmızı rənglə göstərmişəm. X0 2-dir, sonda 1-dir. Ona görə 1 çıxarıq ki, bərabərdir mənfi 1-dir. F1-in y-ox üzrə proyeksiyasını tapsaq. Başlanğıcı 1-dir, sonu da 4-dür. 4-dən 1-in çıxırıq, bərabərdir 3. Eyni qaydada F2-ni tapsaq, F2-nin x-ox üzrə proyeksiyası artıq müsbət olacaq, çünki x-dən eyni istiqamətdədir. 3-dən 1-in çıxırıq, yəni sondan başlanğıcını çıxırıq, vektorun sonu həmişə oxla göstərilir. Daha doğrusu 3-dən 2-sini çıxırıq, başlanğıcı 2-dir, bu verir bizə 1. F2-nin y-ox üzrə proyeksiyasını tapsaq, son 4-dür, başlanğıc 1-dir, 4-dən 1-in çıxırıq 3. O zaman f əvəzləyicini tapsaq, f əvəzləyici x bərabərdir, f1x üstəgəl, f2x, yəni mənfi 1 üstəgəl 1, bu da bərabərdir 0. x-ox üzrə proyeksiya 0-a bərabərdir. F əvəzləyici y-i tapsaq, f əvəzləyici y bərabərdir, f1y üstəgəl, f2y. Y-ləri öz arasında toplasaq, f1y 3-dür, f2y də 3-ə bərabərdir, 3-ün üstə 3 gəlir, bərabərdir 6. Fikir verdinizsə, proyeksiyanı həll eləmək üçün yenə hər bir qüvvənin ayrı-ayrılıqda x və y-ox üzrə proyeksiyalarını aldıq. Ardınca əvəzləyicini tapanda x-ləri öz arasında, y-ləri də öz arasında topladıq. 56-da F1 və F2 qüvvəsinin əvəzləyicisi modulunu hesablayın. Öncə F1-ə baxsaq. F1-in x-ox üzrə proyeksiyası burada göstərdim. F1 x bərabərdir. Son 4-dür, başlanğıc 1-dir. 4 çıxaq 1 bərabərdir 3. F1-in y-ox üzrə proyeksiyasını tapsaq, 2-dən başlayıb 3-ə gedib 3 çıxaq 1, 2, üzr istəyirəm. Yəni y 0 2-dir. Y burada 3-dür. Çıxanda bizə verir 1. F2-nin
X9 proyeksiyası. F çıxıb birdən başlayıb 4-ə gedib. 4 çıxaq 1 bərabər 3. F2-nin Y9 proyeksiyası artıq 2-dən başlayıb 1-ə gəlib. Ona görə 1 çıxaq 2 bərabərdir mənfi 1. X'leri öz arasında toplasaq, 3'ün üstüne 3 gəlirik. F əvəzləyici X bərabərdir 6. Y'leri toplayanda mənfi 1'in üstüne 1 gəlirik. Bu da verir 0. Ona görə də əvəzləyici qüvvə ilə 6 Newton'a bərabərdir. İki çalışmadan da gördük ki, əgər proyeksiyalardan biri 0 olarsa, biz digərinin modulunu elə əvəzləyici qüvvə kimi götürürük. Yəni Fx 0 olanda Fy'i götürürük. Fy 0 olanda fx'i götürürük. Yox, əgər hər ikisinin müəyyən bir qiyməti qalsaydı, o zaman əvəzləyici qüvvəni tapmaq üçün kök altda kvadratları cəmindən istifadə edəcəkdik. Yəni fx'in kvadratı, burada əvəzləyici x yazıram. Üstə gəl f əvəzləyici y'in kvadratı. Yəni x, y oxları bir-birinə perpendikulyar olduğuna görə əvəzləyicini tapanda kök altda kvadratları cəmindən topluyoruz. Mən indi ikinci başlığı saxlayıram. Ayrıca video kimi izah edəcəm. Yəni Newton ikinci və üçüncü qanunu. Bundan sonraki bölmə bağlı cisimlərdə tərpənməz blokda hərəkəti başlığına aid olan testlərin izahını verəcəm bu videoda. Yenə qeyd edirəm. Video çox uzun olmasın deyə ikinci və üçüncü qanunu ikinci videoya saxlayıram. Videonun sonunda bağlı cisimləri tərpənməz blokda hərəkətinə aid olan testləri izah edirəm. İlk olaraq birinci sualla başlayırıq. Tərpənməz blokda keçirilmiş uzanmayan çəkisizlikdən şəkildə kimi yüklər asılmışdır. Sistemin təcilini hesablayın. Burada sistemin sağ tərəfindən 2M, sol tərəfindən M asılıb. Təcilin öz düsturundan istifadə etsək, modulda M1 çıxaq M2 bölək, M1 üstə gəl M2 vurulsun J-dir. Yəni, böyük kütlədən kiçiyi çıxırıq. 2M çıxaq M bölünsün, 2M üstə gəl M vuraq J. İfadəni nəzərə alsaq, burada 3M-də M vuraq J. M-lər öz arasında ixtisar gedir, qalır J bölünsün 3. Bunu əslində əvəzləyici qüvvəyə görə də yaza bilərik. Yəni, Newton 2-ci qanununa görə yazırıq M-a bərabərdir. Böyük qüvvədən kiçik qüvvə çıxaq. Sağ tərəfdə aşağıya çəkər 2MJ-dir. 2MJ çıxılsın. Bir də burada M deyəndə ümumi M-i nəzərə aldıq. Yəni 3MA. 3 dənə M var burada. 2MJ çıxaq MJ-dir. Buradan da alırıq ki, A bərabərdir. J bölünsün. 2MJ-dən MJ çıxanda MJ qalır. MJ-ni də 3M-ə böləndə J bölünsün 3. İkinci sualda yenə sistemin təcilini hesablayın. A-nı yazırıq. Burada M1 olaraq böyük kütləni götürəcəyim. Bu 3M-dir. Digər tərəfdə M-dir. Yazırıq 3M çıxılsın M. 3M üstə gəli M vurulsun J. Burada qalır 2M bölünsün 4M vurulsun J. İxtisar aparanda qalır J bölünsün 2. C variantı. Üçüncü sualda yenə sistemin təcili soruşur. Bu dəfə də sol tərəfdə 4M, sağ tərəfdən M asılıb. Yazırıq A bərabərdir. 4M çıxılsın M, 4M üstə gəlim, vurulsun J. Məxrəc olur 5M, sürətdə qalır 3M, vurulsun J. M-lər gedir, cavab J bölünsün, 3J bölünsün 5. Ya da 5-də 3J. A bəndi. Sonra 4-də tərpənməz blokdan keçirilmiş uzanmayan çəkisizlikdən şəkildə kimi yüklər asılmışdır. Sistemin təcilini hesablayın. Yenə eyni qayda ilə tapırıq. A bərabərdir. Burada 4M-dir. Çıxılsın. Digər tərəfdə 2M-dir. Bu 4M, bu da 2M. Çıxılsın 2M. Bölünsün 4M. Üstə gəl 2M. Vurulsun J. Kəsirin sürətində 2M. Məxrəcdə isə 6M qalır. İxtisar aparanda qalır J böl 3 B variantı. 5-də yenə sistemin təcilini hesablayın deyir. Bu dəfə sol tərəfdən 4M, sağ tərəfdən 3M asılıb. A bərabərdir. 4-dən 3-ün çıxırıq qalır M, vurulsun J.
4'ün üstte 3 geldi. 7m. M'ler C'dir. Kalır. J bölünsün. 7. Y variantı. Altıncı sual. İpin gerilme güvesini hesaplayın. Burada gerilme güvesini biz düsturun yazmışıq. 2, M1, M2. M1 üstte gel M2 vurulsun. J'dir. Bunu da nəzərə alsaq. 2 vurulsun. 1 vurulsun. 3. Birin üstte 3 gəlirik, bizə verir 4. Yəni bu ikisini topluyoruz, vurulsun 10. 2 ilə 4'ü xıçar aparanda burada qalır 2. 10'u 2 aparanda qalır 5. 5 dəfə ölçüm 15 newton. D variantı. 7'de de eyni düsturla T bərabərdir. 2 M1, yəni 2 vura 2 vurulsun M2 6. Bölünsün M1 üstə gəl M2. 2 üstə gəl 6 vuraq J 10. Burada 4 vuraq, 6 vuraq, 10 bölünsün 8'dir. 4 ile 8 aparanda 2 kalır. 2 ile 5, 5 defa 6, 30. D variantı. 8. Yüklər sistemi sürtünməz sərəcəyidir. Hansı ifadeler doğrudur? Biz burada sistemin təzilini tapsaq. A bərabərdir. M1 çıxar M2, yəni 6 çıxar 2. Məxrəcdə 6 üstə gəlir ki, vurulsun J. J də 10. Bu da 8-də 4 vuraq 10 bərabərdir 5. Təcil 5-dir. Sistemin təcili 5-dir. Doğrudur. Bu yanlışdır. İpin gərilməsini hesablayacaq. T bərabərdir 2 M1 M2 M1 üstə gəl M2 vurulsun J. Yəni 2 vuraq 2 vuraq 6. 2 üstə gəl 6 vurulsun 10. Burada məxrəcdə 8 vuraq 10. Kəsirin sürətində də 4. 4 dəfə 6 24. 24-ü 8-ə böləndə 3. 3 dəfə 10 30. Gərilmə qüvvəsi də 30-dur. Yəni cavab oldu 1-3. 9-a baxsaq. 9 da eyni tip sualdır. Burada da təcili hesablasaq. A bərabərdir. M1 çıxılsın M2. Yəni 6 çıxaq 4. 6 üstə gəl 4. Vurulsun 10. Məxrəcdəki 10 ilə bu 10 ixtisar edir. Cavab qalır 2. Təcil 2-dir. Gərilməni hesablasaq. T bərabərdir. 2 vuraq 4 vuraq 6. Yəni 2 M1 M2 bölünsün. M1 üstə gəl M2. 6 üstə gəl 4 vuraq 10. 10 ilə 6 üstə gəl 4-ü ixtisar aparırıq. 2 dəfə 4'üm 8, 6 dəfə 8'im 48. 4. Deməli cavab oldu 2, 4. 10-cu suala baxsaq. İpin T gərilmə qüvvəsi 15 N olduğunu bilərək F gərilmə qüvvəsini hesablayın. Fikir verirsə burada gərilmə qüvvəni 1 dənə M yaradır. Yəni 1 dənə M-ə 15'dir. F-ə isə 3M düşür. 3M-ə X'dir. Buradan X'i tapsaq, X bərabərdir 45 newton. Yenə qeyd edirəm, bu bağlı cisimlərin hərəkətinə oxşuyur. Bundan sonraki bölmədə də, yəni daha doğrusu əvvəlki testdə də bu tip suallar var. Burada T-ni yaradan bir dənə M-dir. Yəni gərilməni yaradan bir M-dir. Ona görə, əgər M-ə 15-dirsə, buradakı F-ə düşür 3M, 3M-ə 45 newton. Eyni tip ikinci suala baxsaq. Burada gərilmə qüvvəsini 20 verib. Yəni bir dənə M-ə düşən 20 newtondur. F-ə isə 2M uyğundur. 2M-ə X-dir. X də bərabərdir 40 newton. 12-ci sualda. Yüklər sistemi hərəkət başlayanda 3 saniyə ərzində ikinci cismin yer dəyişməsi modulu nəyə bərabərdir? Sürtünmə qüvvəsinin təsiri nəzərə alınmır. Burada öncə təcili tapsaq. A bərabərdir. 6 çıxaq 4. Yəni böyük kütlədən kiçik kütləni çıxırıq. 6 üstə gəl 4 vurulsun 10'dur. Yəni J. Bunları ixtisar aparanda 6'dan 4 çıxırıq. 2 qalır. Yer dəyişməni taparda. Çünki başlanış sürəti 0 götürürük. S bərabərdir. Buradan deyir ki, yüklər sistemi hərəkətə başladıqdan sonra. AT kvadratı bölünsün 2. 2 vuraq 9 bölünsün 2. Cavab olur 9 metr. 13'e baksa. Burada da yine yüklər sistemi hərəkəti başladıktan sonra 2 saniye sonra birinci cismin yer dəyişməsi modulunu hesablayın. Təcili tapanda yine 6 çıxaq 4, 6 üstə gəl 4 vurulsun 10'dur.
İxtisar aparır, təcil 2-dir. S bərabərdir AT kvadratı böl 2-dən. 2 vuraq, 4 bölünsün 2. Cavab olur 4 metr. 13-cü sualda da oldu 4. Beləliklə, bu video izahını da sonuna çatdım. Deməli, yenə qeyd edirəm ki, ikinci və üçüncü qanuna aid olan testləri bundan sonraki videoda paylaşacağım sizlə. Siz də sizə çətinlik yaradan bölmələri rəylərdə bildirməyi unutmayın. Eyni ilə videoda problem olarsa bu barədə də mənə məlumat verin. Hər birinizə uğurlar. Sağ olun. Növbəti videolarda görüşənə qədər.